Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə sulu qış yeməyi hazırlayıram. Xəmir xörəkdir, sulu xəngəl adlanır. Bəzi bölgələrdə qaşıq xəngəli deyirlər bu yeməyə, qaş xəngəli deyirlər. Yəni fərqli adlarla tanınır. Bizə nə lazımdır bu yemək üçün? Bu yemək üçün təbii ki, ilk növbədə xəmir lazımdır bir kündə. Xingəl xəmridir, yəni əriştə xingəl xamrından hazırlanır. Kanalımızda hər ikisi var, izləyib baxa bilərsiniz. 1 ədəd quru soğan lazımdır, xırda doğranır. 2 pomidor, indi qış fəsli olduğuna görə mən konservləşdirilmiş pomidordan istifadə edirəm. Təqribən bir 200-250 qram qiymə lazımdır, yağlı qiymə, fərqi yoxdur dana əti və yaxud qoyun əti. 1 stakan ağ lobya. Yəni qara göz lobya isladıb qaynadılır. 2 xörək qaşığı kərə yağı lazımdır. Bir də göyərti, şüyüd, keşniş, əvəlik və yaxud nanə əlavə eləmək üçün. Əvvəlcə soğanı kərə yağında qovururuq. Soğanı qovurduqdan sonra doğranmış pomidoru əlavə eləyirik. Pomidor çiy olduqda onu biraz soğanla qovurub pişirmək lazımdır. Pomidor hazır olduğu üçün onu mən pişirmirəm. Lobyanı əlavə edirəm. Və su əlavə edib qaynadırıq. Təqribən 3 litr su əlavə eləmək lazımdır bir kündə üçün və suyun qaynamasını gözləyirik. Qaynayan suyun içərisinə küftələri əlavə eləyirik bir-bir. Xəmiri nazik yayırıq və xırda xingəllər kəsirik. İstədiyiniz formada kəsə bilərsiniz. Kvadrat və yaxud rumb şəkilli. Düşbərədən biraz böyük olmalıdır kəsilmişi. Və belə bu boyda xəngəllər kəsirik. Və indi demək olar ki, nəyə görə bu sulu xəngələ qaş xəngəli deyirlər? Qaşıq xəngəli, yəni qaşığa yerləşən xəngəl. Buradan adı əmələ gəlib. Qazana duz, sarkök əlavə eləyirik zövqə görə. Və artıq qaynayıb bayaqdan. Küftələr suyun üzərinə çıxıb, bu deməkdir ki, küftələr artıq hazırdır, pişib və xəngəllərimizi suya əlavə edirik. Xəngəlləri əlavə etdikdən sonra bir-iki dəfə qarışdırırıq. Hamısı artıq içərisində hazır olduğuna görə lobyası, küftəsi elə xəmirin bişməyini gözləyirik. Və üzərinə gördüyünüz kimi artıq köpük yığılmağa başlayıb. Həmən köpüyü yığırıq. Və bir-iki dəfə xəmir özünü içərisindən atmalıdır. Yəni qaynamalıdır. Və sonra artıq hazırdır göyərtisini səpib süfrəyə verəcəyik. Qışda əsasən yeməklər turşməzə sevilir. Ona görə də mən içərisinə 4-5 ədəd xırda turşu atıram. Çox dadlı olur. Turşu soyuq dəymənin, boğaz ağrısının dərmanıdır. Elə sulu xəmir xörəkləri, ümumiyyətlə xəmir xörəkləri qışda immuniteti artırır.
Soyuq dəymək üçün çox xeyirlidir. Bədəni möhkəmləndirir. Mədə bağırsaq sisteminə də çox faydalıdır. Və artıq xəngəlimiz hazırdır, sulu xəngəlimiz. Oddan götürürük. Üzərinə göyərtisini əlavə edirik. Göyərti, keşniş, şüyüd, nanə, əvəlik. Artıq evdə nə varsa əlavə edirik. Bol göyərti ilə çox dadlı olur. Əsil qış yeməyidir. Çox dadlı və ləzzətlidir. Məsləhətlidir. Hazırlayın. Videonu bəyəndinizsə, like edin. Ruziniz bol, bərəkətli olsun. Kanalı izləməyi unutmayın. Sağ olun.